təsadüflərə inanmırıq. Hər şey qismətimizdə var. Yaşamalı olduğumuzu yaşayırıq. Həsrətin adına sən deyirəm. Sənsiz o qədər darıxıram ki, heç təsəvvürünə belə gətirə bilməzsən. Yazıram. Sənin oxumayacağın, sənə olan məktubu yazıram. Bilirəm ki, bir də heç vaxt aşiq olmayacağım. Çünki sən mənim digər yarım idin. Həyatımı deyim. Qismətimi deyim. Bir-birimizə dediyimiz Allah bizi ayırmasın. Güclə qoğuşmuşuq. Boşuna deyilməmişdi demək ki. Yadındadır. Sənə qoşulub dağlara çəkilərəm demişdim. Sənə qoşulub səninlə gəldim. Bunu etməyimə belə inanmırdım. Boşuna deyilmiş. Yaşadıqlarımız qısa da olsa, həyatımın ən gözəl, ən mənalı günləri idi. Bilirsən, hərdən peşmançılıq çəkirəm. Çox peşman oluram. Sonra fikirləşirəm ki, yox, oğlanlar həyatıma bəzək veribmiş. Və indi mən bəzəkli gəlinciyini itirmiş uşaq kimiyəm. Əvvəllər uzanda izahı belə edirdim. Pis olmamış ama, mənim üçün mənası yoxdur. Sadəcə əlindən gəlinciyə alınmış bir uşaq kimiyəm. İndi isə doğrudan dərimdən bəzəkli gəlinciyimi alıblar. Sənsizlik. Sənsiz deyiləm ki mən. Hara baxıram səni görürəm. Nəyə əlim alsam səni xatırladır mənə. Əcəb məktubdur. Sənin oxumayacağın. Sənə məktub. Sənə o qədər məktub yazmışam ki. Sinə dəftəri. Əvvəllər bu ifadə mənə qəribə gəlirdi. Sinə dəftəri. Sinənin də dəftəri olur. Sinə dəftərim dolub. Eşqim.